Prezident İlham Əliyev Göygöl rayonunun Gəncə, Kəlbəcər, Laçın 14-cü kilometrli Aşıqlı, Keşkü, Üçbulaq, Üçtəpə, Firuzabad avtomobil yolunun tikintisi ilə bağlı tədbirlər haqqında sərəncam imzalayıb. Oxu24.com bildirir ki, sərəncamla 24 min nəfər əhalinin yaşadığı 6 yaşayış məntəqəsini birləşdirən Gəncə, Kəlbəcər, Laçın 14 kilometrli Aşıqlı, Keşkü, Üçbulaq, Üçtəpə, Firuzabad avtomobil yolunun tikintisi məqsədi ilə Azərbaycan Respublikasının 2020-ci il dövlət büdcəsində dövlət əsaslı vəsait qoyuluşu üçün nəzərdə tutulan vəsaitin bölgüsündə avtomobil yollarının tikintisi və yenidən qurulması üçün göstərilmiş vəsaitin 9,6 milyon manatı Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə ayrılıb.